Şəbrən rayon, Uzunboyaq kənd sakinleri 1. ve 2. Qarabağ müharibəsində şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsi məqsədilə kəndin mərkəzində və qəbristanlığın girişində şəhidlərimizin şəkilləri olan lövhəni ucatmışdılar. Həmin lövhələrdə 1. Qarabağ müharibəsində şəhid olmuş 4, 2. Qarabağ müharibəsində isə şəhid olmuş 3 şəhidin şəkilləri həkk olunmuşdur və gecə işıqlandırma sistemi ilə təmin olunmuşdur. Bundan əlavə olaraq, hər bir şəhid məzarının baş önünə 6 metr hündürlüyündə olan bayraq ucaldılmışdır. Ali Baş Komandana və Vətən Müharibəsinə dəstək məqsədi ilə kəndin bütün küçələrində Azərbaycan, Türkiyə və Pakistan bayraqları dalğalandırılmışdır. Allah şəhidlərimizə rəhmət, qazilərə şəfa versin. Amin.